Nəhayət 100 min abunə olduq. Bu uğura sizin dəstəyinizlə çatdıq və hər birinizə dərin təşəkkürümü bildirirəm. Kanalımızda paylaşdığımız hər bir məqama həssaslıqla reaksiya bildirməyiniz bizə bu yolda verdiyiniz ən önəmli dəyərlərdəndir. İllər ərzində aldığımız tənqidlər və iradlar bizim üçün inkişaf yolunda ən böyük bələdçi olub. Hər tənqiddən yeni dərslər çıxararaq daha maraqlı faktlarla sizin qarşınıza çıxdıq. Bu layihəmizdə təkcə tarixi məqamları paylaşmaqla kifayətlənməmişik, eyni zamanda bir neçə itkinin tapılmasında da əməyimiz olub. İzləyicilərimizlə birlikdə bu qədər vacib mövzulara toxunmaq və tarixin bir parçasını yaratmaq bizim üçün böyük fəxrdir. Bu yolda yanımızda olduğunuz üçün hər birinizə minnətdaram. Bu, mənim deyil, hamımızın kanalıdır. Rəhman Məlikli kanalını izlədiyiniz üçün minnətdaram. Öncə onu demək istəyirəm ki, Rəhman müəllimi buradan salamlayıram. Rəhman müəllimlə mənim tanışlığım demək, bizim hərbi əsirləri çəkiliş aparmışdı. Mən o verilişə baxdım, ondan sonra Rəhman müəllimlə əlaqə saxladım, minnətdarlığımı bildirdim ki, çox böyük işlər görür, bizim əsirləri xalqımıza tanıdır. Rəhman müəllimlə biz danışandan sonra Rəhman müəllim mənə də dəvət elədi çəkilişə, canlı yayımda. İlk çəkilişimiz canlı yayım olub. Çəkilişdən sonra bizim cəmiyyətdə insanlar bu çəkilişə baxandan sonra öz şərhlərini bildirdilər, yorumları oxumuşam. Hamısı minnətdarlıq edir Rəhman müəllimə ki, bu insanları, hərbi əsirləri, girov düşənləri çəkir, tanıdır, erməni vəhşiliyini çatdırır bizim insanlara ki, onlar bizə necə əziyyətlər veriblər. Rəhman müəllim bu işlərdə doğrudan da çox əziyyət çəkir. Və Rəhman müəllimin 100 min abunəçisi var. Bu münasibətlə Rəhman müəllimi təbrik edirəm. Və uzun ömür can sağlığı komandasını da təbrik edirəm Rəhman müəllimi. Mən Rafiq İsmailov. 1993-cü ildə ermənilərin Nivasın qaçıran İstidol sənətlərinin aparaturalarından həmən oğlanım. 18 yaşdır, indi hal-hazırda 49 yaş. Bugünkü günü bu çəkilişimin səbəbi Azərbaycanımın mərd oğulları, qeyrətli oğulları və bizi tanıdıb xalqıma tanış eləyən oğlanlara böyük təşəkkürümü bildirirəm. Mən Rəhman müəllimə təşəkkürümü bildirirəm. Düz bir il öncə bizim çəkilişimizi çəkib bizi xalqıma, millətimə mənə tanıtmağı Rəhman müəllim təşəkkür eləyirəm. Yəni təbrik eləyirəm YouTube kanalının 100 min insan olmasına görə sizi böyük-böyük təbrik eləyirəm. Və sizin simanızda Rəhman müəllim, mən Azərbaycanımın bir çox mərd insanları ilə tanış oldum. Rafael müəllim kimi, Samir müəllim kimi, Vüqar müəllim kimi, Akif müəllim kimi. Yəni, var qardaşlar, üzrlü hesab etsinlər ki, yəni bəzilərin adları yaddan çıxır. Yəni, ona görə mənə üzrlü hesab eləsinlər. Bugünkü bu əsirlikdə olanların hamısını Rəhman müəllim, siz Azərbaycan xalqına tanıtdınız. Həqiqətən də, yəni belə deyim, mənim bir neçə çəkilişlərim olmuşdu. O çəkilişlərimin heç birində belə deyim də, tam aydınlıqla yəni verilməmişdi.
Bu çəkilişlər mənə o qədər həyəcan, stres gətirdi ki, yəni şəkər xəstəliyi, obşum həyəcanlar, əsmə. Onsuz da xəstə idi, yəni belə demək pismasın. Allah sizləri var eləsin, Allah sizlərə kömək dursun, yarikar olsun. Həm gözəl xalqım, həm gözəl millətim. O qədər dəyər verdilər ki bizlərə, yəni məni tanıyanlar mağazində mi olsun, ha, belə deyim də, hara yetmişəm orada mən tanıyanlar mənə o qədər dəstək durdular. Hətta mağazinə girmişəm, mağazindən bazarlıq eləmişəm, belə deyim də, bazarlıq eləmişəm. Gəlmişəm, mənə tanıyanlar olubdur, imkan verməyib ki, o bazarlığın pulunu mən verib. Sağ olsunlar. Mənlə bağlı olan çəkiliş, Rəhman müəllimin çəkdiyi o çəkiliş, ictimaiyyət arasında, yəni məni tanıyan və tanımayan insanlar arasında çox böyük sevinclə qarşılandı, təəccüblə qarşılandı, belə deyək. Ki indiyə təəssüflə qarşılandı ki, indiyə kimi harda olub, bu tarix niyə açılmayıb. Çox yüksək səviyyədə ictimaiyyət tərəfindən qarşılandı. Bir daha öz minnətdarlığımı bildirirəm bu çəkilişə görə Rəhman müəllimə. Bəli, bu səpkidə videolar, bu tarixi reallıqlar əlbəttə çəkilməlidir. Mən arz edirəm, dolğun və təmiz şəkildə çəkilsin. Rəhman müəllimin yaratdığı bu YouTube kanalının abunəçilərinin 100 minə çatması münasibətilə mən Rəhman müəllimi təbrik edirəm, səmimi qəlbdən təbrik edirəm. O, baxmayaraq ki, Cənub bölgəsinin jurnalistidir, yaradıcı bir insanıdır. O, birbaşa Qarabağla bağlı olan bir Qarabağlının tarixini çəkdiyi mənim üçün çox əziz bir insandır. Sanki mənim doğmamdır. Mən o boyda özümə onu təsəvvür edirəm ki, mənim sanki doğmamdır. Və onun tərbiyə edən valideynlərə mən əhsən deyirəm ki, belə bir övlad tərbiyə edib ictimaiyyətə təqdim eləmişsiniz. Bir daha minnətdarlığımı bildirəm və Rəhman müəllimə yaradıcılıq uğurları arzulayıram və mən əminəm ki, Rəhman müəllimin dərində olan bu sənətlə bağlı, tərbiyəsi ilə bağlı dərində olan kökünün üzərində başı göylərə dəyəcək. Bunu Allahdan arzu edirəm. Və bir daha uğurlar arzulayıram. Mən Ələsgərov Habil Ələkbəroğlu, Kəlbəcər rayon başlı bir kənd sakiniyəm. Kəlbəcər rayonu ermənilər tərəfindən işğal olunan zaman başlı bir kəndində mühasirədə qalmışıq 113 gün. Demək olar ki, nələr çəkdiyimizi, nə əzablar gördüyümüzü bir Allah bilir. Biz mühasirədən çıxıb gəldikdən sonra bizim bu faciə haqqında demək olar ki, ancaq rayonumuzda məlumat var idi, Kəlbəcərdə məlumat var idi. Ölkəmizin digər yerlərində bu haqqında heç kimdə məlumat yox idi. Elə Kəlbəcər işğaldan azad edildikdən sonra Respublikamızın televiziyalarından bir neçə kanallar bizimlə həmin hadisə yerinə getdilər. Buna baxmayaraq mənim Rəhman Məlikovla 18 noyabr 2023-cü ildə Belasuvarda görüşüb bizim faciə haqqında müsahibə aldıqdan sonra demək olar ki, Respublikamızda bu faciə haqqında məlumatsız heç kim qalmadı. Hər bir kəsdə düşmənə nifrət oyandı. Bu bir əsrdə bizim xalqımızın başına gələn faciələrin ən böyük səbəbkarı xalqımızın məlumatsız olması olubdu. O cəhətdən Rəhman Məlikova mən böyük təşəkkür eləyirəm ki, bizim bu faciəmizi bu hər kəsə çatdırdı. Gələcək nəsillərdə gənclərimizlə ermənilərin vəhşiliklərin indi daha dəqiq bilirlər. O baxımdan bu cür verilişlərə böyük ehtiyac var ki, mən özüm demək olar ki, Azərbaycandan o əsir gedənlərdən çoxundan da demək olar ki, məlumatım yox idi. Rəhman Məlikovun bu çəkilişlərindən sonra ermənilərin qəddarlıqların, vəhşiliklərin bir daha da gözümün önündən keçdi. Çünki mən onları görmüşdüm o 113 gün ərzində, aprelin 18-də, 93-cü il başlı bir ildə
ermənilər güclü qətliyam törətmişdilər. 12 nəfəri gözümün önündə güllələdilər. 14 nəfərimizi gürov apardılar. Mən gürovların içindən 6 nəfəri çıxardım. O vaxtı qaçıra bildim. Mənim 16 yaşım var idi həmin vaxtı. 30 nəfər dağılan insanları bir yerə cəmləşdirə bildim. Mən bugün ona şükür eləyirəm. Rəhman Məlikova kanalının 100 min abunəçisi olmağı münasibətilə təbrik eləyirəm. Arzu eləyirəm ki, milyonuncunu təbrikin eləyək. Böyük ehtiyac var bu çəkilişlərə. Xalqımızın bu cür faciələrdən məlumatlı olması üçün bu çəkilişlər davam eləməlidir. Hər bir insanın başına gələnlər məlumatlandırılmalıdır ki, xalqımıza çatdırılmalıdır.